Bakıdakı Krişna Şuuru icması dini bayramlarını belə qeyd edir. Onlar günün əvvəlində mantralar oxuyur, rəqs edir, Tanrıya dua edirlər. İcmanın üzvlərinin bəziləri başqa ölkələrdə yaşasa da bayrama görə yığışıblar. Gördüm, işıq saçır bir oğlan. Gəldim, yaxınlaşdım, gördüm kitablar var. Dedim, bu nədir belə? Dedi, bəs bu kitablar adamı xoşbəxt edir. Mən də dedim, bəs sən özün xoşbəxtsən, dinmədi. Üç dəfə soruşdum, axırda dedi, hə. Mən də ona inandım doğrusu. Bir iki kitab aldım. Oxuyuram, başa düşmürəm, haradadır xoşbəxtlik. Fəlsəfəsi sonra uca başa düşdüm. Əvvəl adamlar xoşuma gəldi. Sonra orada dedilər ki, bəs Allah var, onun da adı Krişnadır. Mən də fikirləşdim, əgər Allah varsa, deməli, mənim bütünü tanıyırdı, bilir mən kiməm, nəyim, nə üçün gəlmişəm. Hamısını attım onun üstünə, əgər o bilirsə, deməli, mənim pisliyimi istəmir də. Başladım onun adını tərənnüm eləmək, Hari Krişna oxumaq. Uçtum. Doğrudan da hoşbaxt oldum. Hadi nasılsın? Bayramın mübarek. Gel. Günün sonuna yaxın məbədə gələnlərə ehsan paylanır. Ehsan qansız qidalardan, vegan yeməklərdən ibarətdir. Mənə təzə-təzə çox ana aqressiv qovmamız, dostlarımız çox aqressivlə baxırdılar da. Hətta gülürdülər də ki, ət yemirəm. Amma bir neçə, bir müddət keçəndən sonra, bir 20-30 il keçəndən sonra olan yarısı heç qalmayıb, rəhmətə gediblər. Qalanlar da hamı xəstədir. İndi hamı məndən soruşur ki, siz nəylə qidalanırsan, belə 74 yaşın var, sağlamsan. Qabaqkindən də sağ, 35 yaşında xəstə idim, indi tam sağlama. İndi mən hamıya danışıram, indi dayı mənə lağa qoymurlar. Bizdə çox vacib dua var bir dənə. Hari Krishna, Hari Krishna, Krishna Krishna, Hari Hari, Hari Rama, Hari Rama, Rama Rama, Hari. Bunu demiş müsəlmanlar da bu duadan iki sözü deyir. Məsələn, elə müsəlman yoxdur ki, haram sözü deməsin. Haram yəni Hari Rama görür, bu günah da eləmə. Ramazan ayı deməsin, yəni Ramaya həsr edilmiş aydır. Yəni bizim ruhani ustadımız o şərq ölkələrində, müsəlman ölkələrində bu biliyi yayan insanlara xüsusi mərhəmmət verir. Buna görə. Çünki burada asan deyil. Necə baxsaq da asan deyil. Şərq ölkələri nə qədər demokratik olsa da yəni əsas mentalitet ki, mənim dinim, sənin dinin və s. Allah, Krişna, yəni fərq qoymaq. Bizim fikrimiz o deyil ki, biz burada hamını Krişna edəliyək. Heç. Sadəcə insanlara müraciət edirik ki, ruhani yol var və insanlar müqəddəs adları hər hansı dildə də tərənnüm eləsələr, o böyük nəticələr dəliyə bilərlər. Artıq hava qaralıb, cəmiyyətin üzvləri gələnlərə Krişnanın mücəssəməsi olan Balaramla bağlı tamaşa göstərir. Qədim Veda fəlsəfəsindən təsirlənən Krişna icması Sovet dövründə gizli fəaliyyət göstərib. İcmanın üzvləri təqib olunub, işgəncə görüblər. Ancaq əsəri dağıldıqdan sonra dini cəryanın tərəfdarları müstəqil fəaliyyətə keçiblər. Hazırda icmanın 300-dən çox üzvü var. Rosa Məmmədova, Amerikanın səsi üçün.